Yeni Azərbaycan qəzetinin 5-ci səhifəsinə nəzər yetirəcəyik. Bu dəfə Rusiya-Ukrayna müharibəsi ilə bağlı maraqlı bir yazı diqqət çəkir. Bəli, yazıda artıq Rusiyaya qarşı təxirə salınmaz tədbirlər görülməlidir. Çünki müharibə daha da şiddətlənir, elə bununla bağlıdır. Xatırlayırsınız, 2 gün əvvəl BMT baş katibi Antoni Guterres Rusiya-Ukrayna müharibəsinə dair bir açıqlama verdi və o dedi ki, vaxt gələcək Rusiya ilə Ukrayna arasında sülh danışıqları başlayacaq. Bu müharibə sonsuza dək davam edə bilməz və sülh danışıqlarının aparılacağı vaxt da gələcək, lakin baş katib bunun yaxın gələcəkdə olacağına inanmır. Rusiya-Ukrayna müharibəsi ilə bağlı fikirlərini Yeni Azərbaycan qəzetinə bildirən politoloqlar deyirlər ki, BMT kimi bir təşkilatın rəhbərinin belə fikirlər səsləndirməsi vəziyyətin əslində ciddiliyindən xəbər verir. Siyasi şərhçilər hesab edirlər ki, Birləşmiş Ştatların Lend-Liz qanununun imzalanması, G7 samitində Rusiyanın bağlı açıqlamaların edilməsi, Rusiya qazından və neftindən mərhələli şəkildə imtina edilməsi məsələsi Rusiyaya qarşı uzun müddətli planın işə düşdüyünü göstərir. Bəli, Lend-Liz qanunu çərçivəsində əslində Ukraynaya silah yardımının ediləcəyi ilə bağlı məsələlər gözlənilirdi, amma bu qədər böyük bir həcmdə dəstəyin verilməsi tam olaraq proqnozlaşdırılmırdı. Çünki Rusiya-Ukrayna müharibəsinin qısa müddətli olacağı ehtimal edilirdi. Hətta kifayət qədər lokal xarakter daşıyacağı söylənilirdi, amma biz müharibə nəticəsində tamam fərqli bir mənzərəni gördük. İndi isə hadisələr yumşalmaqdan daha da şiddətlənir. Elə Çınar, iki məsələyə toxundun. Rusiyadan neft alışına qadağaların qoyulması və eyni zamanda Ukraynanın qərbdən tələbi, yəni hücum silahlarının əldə edilməsi, amma qərb hələlik buna getmir. Çünki Rusiyadan neft idxalına tamamilə embarqa qoyulsa, artıq dünya bazarlarında neftin qiyməti 200-300 dollara kimi bahalaşa bilər. Eyni zamanda Ukraynaya indiyə qədər yalnız müdafiə qabiliyyətli silahlar ötürülürdüsə, Lend-Liz qanunu sayəsində qırıcılar, raket, artilleriya sistemləri və komplekslər veriləcək, amma ekspertlər düşünür ki, bu yaxın vaxtlarda baş tutmayacaq, çünki bu yeni müharibə dalğası yarada bilər. Əslində isə yardımın mayın sonu, iyunun əvvəllərində reallaşa biləcəyi də ehtimal edilir. Bu baxımdan da qarşıdakı dövrdə Rusiya-Ukrayna müharibəsinin şiddətli dövrünə başlaya bilərik deyə açıqlamalar da vurgulanır. Təbii ki, Rusiyada baş verənləri görür və dəyərləndirir. Rusiyanın da planlarının olması heç kimdə şübhə doğurmur. Yəqin ki, Rusiyada artıq alternativ planlar üzərində işləyir, amma müharibənin əvvəlindən də söylənildiyi kimi Rusiya planın başqa formada olacağını ehtimal edirdi. Hətta ekspertlər söylüyürdülər ki, daha çox ilkin günlərdə lazımi səviyyədə irəliyə biləcəyini ehtimal edirdi Rusiya tərəfi, amma hadisənin gedişatında tamamilə fərqli ssenarini gördük.